Sumqayıt şəhərində bütün çox mərtəbəli binalarda, park və xiyabanlarda, yaşayış obyektlərində kütləvi şəkildə dezinfeksiya və deratizasiya işləri həyata keçirilir. Sumqayıt şəhər icra hakimiyyətindən verilən məlumata görə, havanın temperaturu yüksəldikcə ziyanverici həşəratların və gəmiricilərin sürətlə çoxalması baş verir. Bu çoxalmaya xüsusilə çox mənzilli binaların zirzəmilərində, parklarda, həmçinin yaşayış obyektlərində rast gəlinir. Bu isə şəhər sakinlərinin rahatsızlığına, eyni zamanda bir sıra xəstəliklərin yaranmasına zəmin yaradır. Sumqayıt şəhər Gigiyena və Epidemiologiya Mərkəzi tərəfindən hazırlanmış qrafika uyğun olaraq hər gün profilaktik tədbirlər həyata keçirilir. Bütün çox mənzilli binalarda həşəratlara, xəstəlik törədici mikroorqanizmlərə, infeksiya mənbəyi olan və onu yayan gəmiricilərə qarşı dezinfeksiya və deratizasiya tədbirləri həyata keçirilir. Belə bir darmanlama olmasa demək olar ki, binalara girmək qeyri-mümkündür. Yəni onların sayəsində bütün binalar bütün yaşayışçılar adından deyə bilərəm ki, Allah hamısından razı olsun. Yəni, təşəbbüsü göstərirlər, dərmanlayırlar, həşəratlardan canımız qutarır. Hər zaman bu təmizlik işləri gedir, həmçin gigiyenaya qarşı mübarizə aparılır, ağac qanadlara qarşı mübarizə aparılır. Mən hər birinə təşəkkür edirəm. Şəmistan Fikrətli, Elbrus İsmailov, Dünya TV.